Hə, yəni Gülxanım xoş gəlmisən. Mənim seçdiyim, baxın. Hacı seçirdi paltarları. 2 gündür Gülxanımın paltarlarını özüm seçirəm. Necə seçirəm? Bəli. Bəyənirsən özün? Bəli. Sağ olun, sağ olsun Nigar xanım. Səni Köyün xanım necədir? Gözəlləşib? Mikrofon. Gəldi Köyün xanım. Necə? Ağlıma gətirmişim. Köyün xanıma şirini gətirmişsən. Bəli, Ezzi xanıma gətirmişdim. Ezzi xanım qəndi belə nasıl şirin oldu. Mənə yəqin Köyün xanım da şirin olar. Git bacım, git. Görümdü ama çetin ama görümdü. O mən zəhərli biliyəm. Xeyr, xeyr, zəhərləm. Eğer Elza xanımı zəhərləndirmişdim, siz de zəhərləndirəm. Deyir ki, Elza xanım qəndi görəndən sonra başladı mənə tərif deməyə. İndi Könül xanım da qəndi yiyəndən sonra mənə tərif deyəcək. Ama çayı gətirim, çayla. Mən onu soruşacaqdım sizdən. Siz belə şeylər biraz bilərsiniz de. Bu nə ola bilər? Gül xanım özünü şu anda sigortalıyor. Mən, Doğuş abi, mən qorxuram onu gətirdiyinə suyu. Xeyr, xeyr, qorxmayın. Tamam, fincan gəldi, öz ölç şəkilimlər olur. Gəldi, qoy dilinin altına, ağzın şirin olsun da. Ala bacı, ala. Nə deyirsən? Sigortalıyorsan mənə. Mən bu günləri iki nəfərdən qorxuram. Bir ondan, bir ondan. Bacı, nə deyirsən razıyam. Bu şeyləri dəstəkləmirəm. Əgər kimsə nədəsə çay içirsə, o özü evindən, öz içdiyi, ya stəkanı, ya fincanını özü gətirir. Mən sizə gələndə gətirərəm. Sizə gələndə gətirərəm. Amma bacımın evinə gəlmişəmsə, bacımın evində olmalıdır. Yo, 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 bir dəqiqə. Olmalıdır. Amma mən də armudda xoşlamıram çay içməyə. Amma burada qonağıqsam. Kim nəyi xoşlamırsa, bacım, görəndə evdən hədiyələri ilə gəlir. Yan bardak yani. Xoşlamıram, orada onu xoşlamıram. Öyle şey olmaz. Bir dənə də hacıya çay verin də. Hacın çayı yoxdur. Bu dəqiqə gətirəm. Hacı, bağışlayın. Siz nə də çay istəyirsiniz? Siz də çay istəyirsiniz. Özbəklər kimi Bozqara'da. Bacım, bircə dəqiqə deyən. Qardaş, sən nə də çay istəyirsən? Çaşqada istəyirsən, yoxdur. Deyirlər ki, məclislərdə aşıqları çay qıracaq. Varlıları yağlı ki, kasıbları şor qıracaq. Dayan bu dəqiqə, mən bildim sənə çaydan. Çayı nə də gətirmək lazımdır, dayan. Aha, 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 aha. Dayan görüm. Çayı da gət. Dayan görüm. Dayan görüm. Bəh. Yoxumuzdur da. Kahve, kahve çay. Sənə də bunu da gətirdik çaydan. Neyini, bilirəm ki, sən də məni utandıracaqsan. Yox, bərəkət deməkdir. Sənə, sən yarım aşıqdan danışırsan, deyə, mən də sənə yarım çaşqada, yarım fincanda çay yarım aşıq. Yarım aşıq, o neydi? Onun açıqlamasını qulaq asmışsınız mı? Qulaq asmışam, amma indi, bax, mən xahiş edirəm. Mənim evimdəki qabı, qaşağı, nə bilim, fincanı, stakanı bəyənməyənlər gələndə hədiyənizə ehtiyac yoxdur. Elə özünüzünkü götürüb gəlin. Öz fincanınızla gəlin. Xahiş edirəm.